Sabahınız xeyir dostlar, kanalımıza xoş gəlmiş. Bugünkü programımızda elektronium adlı elektron puldan bəhs etmək istəyirəm. Bu elektronium ingilis mənşəli bir elektron puldur. Bunu öz mobil telefonlarımızda da yükləyərək mədənçilik işinə məşğul ola bilərik. Burada referans da göstərilir, yəni başqalarını dərd edərək də əlavə qazanç götürə bilərsiniz. Bəli, başdan deyim ki, bu yalnız Android tipli telefonlar üçündür. Bu iPhone telefonlarında olmur. Android tipli telefonlarda marketə girib yükləyə bilərsiniz. Yüklədiyiniz zaman belə bir rəsmi proqramı çıxacaq. Elektronium yazmanız kifayət edir. Və bu proqramı yüklədikdən sonra qarşınıza ekran açılacaq və həmin ekranda belə bir yazı gələcək. Burada bizə Facebook hesabımız vasitəsilə və yaxud da Gmail adresimizlə daxil olmağı variantlar təklif edirlər. Mən hər zaman Gmailinizlə daxil olmağı məsləhət görürəm sizə. Facebook hesabı bir də görürsən bloklanır və yaxud öz-özünə bağlanır. Ən yaxşısı Gmailinlə girməkdir. Gmail-ə girdiniz təqdirdə burada sizdən e-mail adresinizi və kodunuzu soruşacaq. E-mail adresi və kodumuzu yazdıqdan sonra bizdən 5 rəqəmli bir PIN kod istəyir. 5 rəqəmli PIN kodu da bir yerdə qeyd edin, yaddan çıxartmayın. Çünki bu elektron pulu daha sonra borsalara satdığımız təqdirdə həmin o PIN-i bizdən istəyəcəklər. Ümumiyyətlə, təzə çıxdığı zaman bu elektronum çox yüksək idi məbləği. Hal-hazırda bu deyək ki, bu Bitcoin keçən 17 min dolar, 17 min, 18 min dolar satıldığı zaman bu harca 0.1 idi bunun Amerikan dolarına olan qarşılığı dəyəri. Amma bu aralar çox düşüb. Amma zənnimcə bunun qiyməti daha da yüksələcək. Burada başda dediyim kimi mən sizə aşağıda bir link verəcəm. Həmin linklə daxil olduğunuz zaman əlavə 1% bonus qazanacaqsınız. Yəni kod istifadə edərək mədənçilik, yəni bu mining də deyirlər, elədiyinizə görə əlavə gəlir götürəcəksiniz. Mənim kodum burada yazıb BC4649. Videonun açıqlama hissəsində də verəcəm. Sistem tərəfindən bizim telefonumuz bateriyası elektrik demək olar ki, xərclənmir. Yəni telefonumuz qızmır, telefonumuza hər hansı bir təhlükəsi yoxdur. Əslində biz burada mədənçiliklə məşğul deyirik. Çünki bu telefonun açıqlanmasında şikayət deyir ki, telefonun sistemi mədənçilik işi görmək üçün ümumiyyətlə uyğun deyil. Sadəcə onda sual ola bilər ki, nəyə görə bəs bizə elektronum verir şirkət? Mənim şəxsi fikrim, bunlar öz tokenlərini yaymaq istəyirlər, yayğınlaşdırmaq istəyirlər, özlərini də reklam edirlər bu vasitə ilə. Hələ ki, Android telefonlar üçündür. Proqramı dediyim kimi Google Play Store-dan yükləmək olar. Proqram yüklədikdən sonra mən telefonuma yükləmişəm. Proqram açılır. Açıldığı zaman həmən burada görürsünüz, mədənçilik sizdə başlat olacaq. Başlat, məsələn, belə bir səhifə açılacaq.
bir yan tərəfdə off yazır, yəni bağlıdır. Mədənçilik həmən başlat deyən kimi artıq bizim telefonumuz aktiv hələ gəlir və bu elektron pulları qazmağa başlayır. Bu ən yuxarıda sağ tərəfdə düymə var, yumruq ora vurduğumuz zaman bu şirkətin bu elektron haqqında açıqlaması var. Yenə dediyim kimi burada deyir ki, cep telefonunuz mədənçilik aslında bir masaüstü cihaz kimi yapmaz. Onun yerinə cihazınız dəyərləndirilir və mədənçilik yatığında başvura biləcəyi miqdarda bir haşla təyin edilir. Əgər gerçəkdən bir blok mədənçilik yatırsaydınız, ala biləcəyiniz miqdarda bizə ürünü verir. Bayaq dediyim kimi, yəni bu həqiqi mənada biz mədənçilik eləmirik. Çünki telefonlar ümumiyyətlə bu mədənçilik işi görməsinə uyğun deyilər. Simbolik mədənçilik fəaliyyəti göstərdiyimiz üçün bunun qarşılığında şirkət bizə öz elektron pullarından verir. Ümumiyyətlə çox rahat və pratik bir proqramdır. Bu aşağıda biz bu qarşılıq hesab, yəni cüzdan hissəsinə girdiyimiz zaman burada bizim gün ərzində nə qədər Ethereum qazandığımız haqqında məlumatlar göstərilir. Burada biz məsələn bu saat 36.29 Ethereum-umuz var məndə. Burada ödəmək var, kiməsə ödəyə bilərik və yaxud başqasından bizə Ethereum göndərmək istədiyi təqdirdə bu al düyməsini basırıq və bizim burada hesab nömrəmiz çıxır. Qarşı tərəfə göndərməklə qarşı tərəf bizim hesabımıza Ethereum-da göndərə bilər. Məsələn, aşağıda tarixlər göstərilib, hardan almışıq və hansı tarixdə kimlərə satmışıq. Burada üçüncü olaraq dəyər deyilən bir düymə var ən aşağıda. Onu basdığımız zaman burada Ethereum-un bizə dolar qarşılığında olan qiyməti göstərilir onlayn olaraq. Statistik məlumatlara baxa bilirik burada və burada bir hesablayıcı var. Hesablayıcıya girdiyimiz zaman bizim qazandığımız Ethereum-un nə qədər elədiyini bir baxaq. Mənim əlimdə 22.000 Ethereum var. Deməli bu da hardasa $329.45 pul eləyir. Yəni belə rahat özümüz hesablaya bilərik və ən yuxarıda bu dollar işarətinin yanına vurduğumuz zaman bunun həm digər Bitcoin-ə olan münasibəti, Braziliya realı, digər pul vahidlərini də tapıb, burada manatımız da var. Yəni neçə ilir günlük qiyməti öyrənə bilərik. Sonra burada kurlar deyilən bir bölmə var. Burada da ki, bu satılan elektron pullar borsasında girib qiymətlərə baxa bilərik ki, bir Ethereum neçəyədir. Bu saat mən bildiyim qədər Ethereum borsasında bu satılır. Yəni bunu artıq burada qazandığınız təqdirdə həmən çıxardıb borsada satıb pullar çevirə bilərsiniz. Ən sonunda bu ayarlar hissəsində girdiyimiz zaman bu tavsiyə proqramı var. Ora vurduğumuz zaman görürsünüz bak, burada bizi yönləndirmə kodunu göstər deyən bir kod çıxır. Mən bayaq dedim kimi söhbətin başında BC4649 yazdığınız zaman həm də bizə maddi olaraq bizdə xeyriniz deyər. Həm də özünüzdə 1% əlavə bonus qazanarsınız. Ümumiyyətlə, ayda deyək ki, 20-30 manat qazanmaq istəyənlər üçündür bu. Tələbələr və maraqlı şəxslər, maraqlılar üçün daha şey olar. Yəni, telefonunuzda heç bir ziyanı yoxdur. Qoyun çalışsın. Telefon çalışır, orada Ethereum-lar toplanır və siz də onun qarşılığında
Onu borsa satıya pula çevirebilirsin. Eğer programlarımın devam etmesini istəyirsinizsə, xahiş edirəm kanalıma abunə olun. Sağ olun.